Ha, buyurun. Adım Yıldırım Təbrizim ben. Taşıyam, Allah canını sağ olasın. Yəqin ki, mən ardası qoşula bilmədim. Mən səbəbəri... Mənim səsim eşidilir, yoxsa? Bəli, gəlir. Nəsə ekranda heç nə görünmür, ona görə... Başqa nə deyim, bilmirəm ki. Nə deyim ki, o... Bəli, 6 günü danışdı. 6-sından sonra müharibəmiz qurtardı. Arası bir gün gözlədim. Səs səmir çıxmadı. Deyirəm də, Təbriz elə bir uşaq idi ki, hardan olsa, yəni aramızda olan atoğlu münasibəti yox, bir dost kimi, dost və kömək kimi bir-birimizdən əlaqəmiz olardı. O harda olsaydı, bir səsini çıxardardı müharibədən sonra, amma səs gəlmədi. Dördüm getdim axtarmağa. Füzulidə getdim qərarlaşıb dayandım. Çox rayonları, çox yerləri gəldim. Yəni belə gəldim ki, o hospitallara, xəstəxanalara belə yəni, baxdım. Sonra getdim Füzulidə qərarlaşdım. Orada da sağ olsun, düzdür. Mənim icazələr yox idi, amma yaxşı insanlarımız imkan şərait yaratdı ki, mən orada dayanıb gələn o şəhid ballara baxım ilkin olaraq. Orada balamı axtarmağa icazə verdilər. Sağ olsun o insanları. Mən müddətdən sonra Təbriz gəldi, tapıldı. Yəni özüm mən onu Füzulidə verdilər. Özüm Füzuli məscidində yudum. Təbrizə heç nə olmamışdı, belə deyək. Axıra kimdə sağ idi. O Şuşada olan döyüşdə o snayper vurdum. Yəni başından vurmuşlar, özüm baxdım. Sağalladım, öptüm, nə xeyli var. Gətirdik. Noyabrın 26-sında da dəfnlədik Mingəçevirdə. Allah rəhmət eləsin. İldırım ağa. Təbrizim Allah səbir versin. Bütün balaları Allah. Məkanın Təbrizin xalası oldu, şəhid oldu. O da Təbrizdən bir yerdə getmişdi. Elmin Təbrizi səfərbərliyə Oğuz rayonundan çağırmışlar. Mən orada qeydiyyatda olan sakin kimi müharibəmiz başlayanda düzdür. Sonra da Mingəçevirdən də çağırdılar, amma onda Təbriz döyüşdə idi. Oradan aparmışlar səfərbərliyə. Orada gedəndə onun xalası oğlu var idi. Orxan Rəhimli. Ondan bir yerdə məsələn, onu da çağırmışlar səfərbərliyə. Ondan bir yerdə getdi. O Təbrizdən haradasa bir gün qabaq şəhid oldu. Təbriz, belə onun yoldaşları deyir ki, Təbrizin Allah onları can sağlar. Sizlərə də pis eləməyim. İstəyirəm ki, çox insanlar belə bu balalar şəhid oluna gəlir, ziyarət edir bizə. Təbrizə bağ, öz o. Biz bu evi təzə almışdıq, təzə köçmüşdük. Təbriz bu evdə 6 ay yaşayır. Gələndə çox ağladı, çox sıxladı. Amma istəmirəm qarşımda duranlar da ağladım. Yox, onsuz da həyat belədir. Keçmişindən belə gəlir. Şəhidlərimiz dolub çoxlu. Torpaqlarımız da alınıb, azad olunub. Allah belə, nətər deyim, Azərbaycan xalqına, bu yerdə qalan insanlara, bu gənc nəsilə can sağlığı versin. Ali Baş Komandanımız başda olmaqla İlham Əliyev. Allah belə həmişə başımızın üstündə eləsin ki, bu Azərbaycan xalqı yaşasın. Firavan yaşasın, müharibə olmasın.
heç vaxt olmaz. Məsih heç bir insan bir-birinə nətər deyim, narazı belə yaxşı yaşasın insanlar. Nə bilim mən, yaxşı nədir onu arzuluyuram. Bu gənclərimiz bugünkü gündə düzdür, ya da salsın şəhidlərimizi, bu torpağı qoruyanları, bu torpağı azadlı edənləri, bu xalqımızın azad yaşamağı üçün çalışan bu şəhid ballarımızı həmişə yada salsınlar, itirməsinlər. O varlıqları heç vaxt itirməsinlər. İnsan bir gözünü qoruduğu kimi mən istəyədim qorusunlar bu balları. Onun atası, anası, onları yaşadanlar da sevinsin ki, həqiqətən də bu ballar bu torpağı qoruyublar, bunlar da yaşadan var, yaddan çıxmaya. Biz də dünyadan köçüb gedəcəyik, amma bizi, məsələn, xatırlı masalar olar. Amma bizim bu evlatlarımızı üzr istəyirəm böyüklərdən, evlat deyəndə gərək hər bir insan qarşısında olandan mən istəyərim, bəli, ehtiyatlı olansın evlat. Can sağlığı. Həmişə yaşadım bu balları. Bugünkü gündə siz dəyərli vaxtınızı ən birinci növbədə bu şəhid balları ayırırsınız. Birinci, hansısa bir nəsə keçirilmək deyəndə indi şəhidin adını çəkirsiniz. Mən də başa eyrəm, sizə çox sağ olun deyirəm. Bu son əvvəllər düzdür, belə nətər deyim, çox da görməmişdir. Amma bu torpağımızın azad olunduğu, bizim Azərbaycanın torpağı azad olunduğundan gör nə qədər şəhidimiz var. Əsrlər boyunca şəhidlərimiz olub bu torpaq uğrunda. Allah onların hamısının yerini rahat, məkanını cənnət, ruhlarını şad eləsin. Yəni, hansı illərdə, hansı illərdə olduğunu çəkə bilməyəcəm. Yəni, qarışdırıram. Ta əsrlər boyunca, keçən əsrdən, öbür əsrlərdən bu torpaq uğrunda canından, qanından keçənləri Allah ruhunu şad eləsin. Siz balalarda, siz nəsil, gələcək nəsildə həmişə firavan yaşasın. Sizlər üçün. Bizlər də yaşadıqca sizlər ruhlanır, yaşayanlar, rahat yaşayanlar. Biz də sevinirik. Bugünkü gündə mən sevinirəm ki, siz gənclər yaxşı rahat yaşayın. Neyini imicliyim bu keçmiş sözlər dedikcə bilməyəsiniz. Əl uzatı faridarsa qarşınıza həmişə sevinçli güllər çıxsın. Nə bilim mən. Çox sağ olun. Allah razı olsun hamımızdan. Sağ olun, Eldirim Ata. Biz də... Təbrizin bir söz var idi. Onun sözü ilə canlandıram sizi. Allah razı olsun. Elə Təbrizin sözü ilə desəm, Təbrizin son sözü telefonda məlum olmuşdu ki, mən ona həmişə deyərdim. Əsgərdə olanda da belə deyərdik. Gedib görüşəndə, telefondan danışanda. Ailədə tam evladını istəyir. Amma bizdə söz deyişində deyərdik ki, Təbriz, biz səni çox istəyirik. Həmişə son sözümüz belə olardı, ayrılardı telefonda. Məsələn, o gün, ayın noyabrın 6-cı günlə danışanda dedim ki, Təbriz, biz səni çox istəyirik. Amma Təbriz həmişə elə deyəndə qayrif deməzdi mənə ki, məsələn, mənəmi, anasınamı, qardaşınamı, ki, deməzdi, mən də sizi çox istəyirəm. O qədər həya saxlayardı ki, utanardı, çəkinərdi o sözü qaytarıb deməyə. Amma gözlərinin baxışından o qədər, o deməkdənsə baxmağı onun daha da üstünə idi. Yəni, biz ona öyrəşmişdik. Amma dilindən belə eşitməmişdik onun o sözü ki, mən də sizi çox istəyirəm. Amma o gün danışanda o məni görmür ki, baxışlarla ifadə eləyəm. Eləsin. Təbriz qayıtdı, dedi ki, axı, mən də sizi çox istəyirəm. O dəqiqə çağırdım evdəyələri. Dedim Təbriz, deyir ki, mən də sizi çox istəyirəm. Eş, onu dedi, çıxdı, getdi. Ondan sonra səsini eşitmədi. Ona yerdə bütün şəkillərinizdə onun o sözünü yazdırır. Təbriz sözü, mən də sizi çox istəyirəm.
İndi onun sözünə qüvvətlə deyirəm ki, siz insanları, siz gəncləri, bu Azərbaycan xalqını, hamısını, mən də sizi çox istəyirəm. Var olasınız. Allah qorusun hamınızı. Dünyada yaxşı nə var, onu arzuluyuram hamınıza. Allah həmişə sevindirsin bu xalqı, siz gəncləri. Sağ olun. Hayda. Valla sizinle birlik bizim için çok hoş oldu. Hakikaten. Təbriz bir sizin oğlunuz deyil. O hamımızın kardeşidir. Sağ olun. Hamımızın. Mekanı cennet olsun. Allah razı olsun. Çok sağ olun. Allah rahmet eylesin. Allah səbir versin. Biz de ben bir müəllim olarak. Sağ olun. Həm məktəbdə, həm əhatəmizdə olan uşaqlara, yəni həmişə hər zaman aşılayırıq ki, o şəhidlərimiz o zaman unudular ki, onlar yaddan çıxanda, xatırlamayanda. Siz valideynlər də bizə, onlar necə döyüş bölgəsində olan zaman, rayon, şəhər, hansı bölgə, ərazi nəzərə almadan əl-ələ verib, ön cəbhədə necə fəxrlə, qürurla o bayrağımızı da zirvələrə sancmaq üçün necə belə alnı açıq bütün gənclərimiz, həyat, uşaqlarımız həyata, dünyaya xoşbəxt baxsınlar deyinə öz canlarını, qanlarını fəda ediblər. Biz müəllimlərində, biz uşaqlarında, biz gənclərində borcumuz. Ailələrin, insanların da borcu onları unutmamaq, sizlərin həmişə yanında olmaq, təsəlli olmaq. Düzdür, insan bir şey itirəndə həmişə ona qarşında olur. O ki, qalsın ki, o əşya deyil, insan olsun. Hər zaman axtarırsan, heç bir uşaq da heç birinin yerinə vermir. Düzdür, bu 3000-ə yaxın, 3000-dən çox olan bu şəhidlərimiz 44 günlük vətən müharibədə onun demək olar ki, 2725-i mən araşdırdığıma görə subay şəhidlərdir, uşaqlardır hamısı. Yəni, hamısı mən subayam, mənim axtaranım yox, mənim uşağım yox, valideynimdir, zərər yoxdur. Deyib, sən gözlə, sənin evdə evladın var, yoldaşın var deyib, yəni özlərini qabaqda gedib, həm fəxrindən bəli, ediblər ki, zərər yoxdur. Təki vətən sağ olsun, təki o da vətən ruhlu, insanın ruhunda, canında, qanında olma bir, o insana sonradan verilmə deyil, o genlə gəlmə, ailə ilə gəlmə, aldığı tərbiyə mi, ailə tərbiyəsi mi, məktəb tərbiyəsi mi, ondan əmələ gəlir, onda uşaqda yaranır o gənclərimizdə. Bu müharibə də bizim 82-ci illər, o illər, mən o illərin nəslin nümayəndəsiyim. Bizim illərimizə o torpaqların işğal vaxtları düşdü. Gözlərimiz ancaq o ağ-qara televizorlarda Çingiz Mustafayevin şəhidləri göstərilməsi, torpaqların alınması, qorxu, həyəcan. O nəslində nümayəndə, bizdən də olan evlatlar, üzr istəyirəm, bu 2000-2001-lər, bu nəsil uşaqlar. Bunlar da anadan olandan elə əlində oyuncaqları, avtomat, tank, nə bilim, minası, sənədi. Nəsə ki, yəni mən gələcəkdə əsgər olacam, bayrağı sevəcəm, vətəni qoruyacam, mən şəhid olacam. Ən böyük arzuları idi gənc nəslin, gənclərin, uşaqların ki, yəni bu torpaqlar nə qədərinə belə çəkəcək, yəni bu azad olmalıdır. Bu can deyil, biz bunu qurban eləyək bilək ki, yəni torpaqlarımız qayıtsın da, bundan sonra bunun qədir qiymətini bilərik. Necə deyərlər o, bizim qiymət zəif yazdığımız uşaqlar bizə tarixi yazmağı öyrətdilər, tarix yazdılar. Təxir edirik. Çox sağ olun. Siz valideynlərlə, siz atalarla, analarla böyük dərd deyəm, yəni həsrətdir, uşaq evladdır, amma o da bir şəhidlik zirvəsidir. Mənim videolarım var, paylaşım etmişəm, YouTube-a qoymuşam şəhidlik zirvəsi haqqında. Yəni mənim də sinifim var.
Orada da şəhidlər haqqında tədbirlər keçiririk, sinifə şəhid adı vermişik, ailələr ziyarət edirik. Yəni bu bizim borcumuzdur, həm vəzifəmizdir, borcumuzdur. Çox sağ olun. Yox, heç kəsin borcu yoxdur. Olsun, mənə biraz çətin gəlir ki, borcumuz yox. Yox. İnsan bu Azərbaycanda yaşayırsa, heç kəsin şəkildir. Sadəcə bu ölkənin vətəndaşı, hər öz borcuna düşən eləyir, amma borcumdur sözü yox. Can sağlığı sizlərə. Heç bir borcuna vicdanınız var, mənliyiniz var, o var. Eləməyən eləmir. Mən görürəm ki, eləməyini eləmir. Hamı eyni deyil. Sizin kimilər niyə azdır bugünkü gündə? Mən niyə görə dəvət edirsiniz? Nəsə deyim, müəyyən tərzdə sevinəcək oluram ki, nə yaxşı belə bir qurum yarandı. Qabaqlar çox idi balalarımız şəhid olanda. Can deyən, qardaş deyən. Amma sarıcaq simbol kimi gəldi keçdi. Sizin kimilər az-az qaldı. Tək-tək sayılır indi. Ona görə arzuluyuram ki, bütünlükdə hamımızı sevək. Məni sevmək lazım deyil. O torpağın üstə yaşayırıq, onu qoruyanları sevin. Məni sevməyin, mən atanı sevməsəz də olar. Mən təşəkkür eləməsəz də olar. O balaları sevin, adını çəkəndə onları çəkin adını. Atasının anasını çəkməsəz də olar. Onsuz da hörmətli insansızsa bilirik ki, bizə də hörmətliyiz var. Amma birinci o balaları çəkin, onun adını çəkəndə bu olar, biz daha da sevinirik. Onlar bizim, o şəhidlər bizim... Üzr istəyirəm, özünüzü çəkdim, belə nəfə deyim, məqamına düşdü deyib dedim. Yaxşı deyirsiniz, böyüksünüz deyə bilərsiniz. Düz gün vurğuladınız. Düz deyirsiniz. Amma milli mənəvi dəyərlərimiz də onlar bizim tariximizdir. Biz bugün yaşadığımız sabah bizim tariximizə çevrilir. Biz bu günlərim o şəhidlərimizi, yox niyə elə deyirsiniz ki, o şəhidlərimizin də ailələri, valideynləri var. Onları da saymaq, hörmət eləmək, tanımaq. Qəhrəman ailəsiniz siz, qəhrəman evlad, o cürə böyük bir insan ömrüdür. Bir insan kimsə yarada bilir, yox əstəğfurullah, Allah yaradır onu, yaradanımız Allahdır. Amma biz o şəhidlərimizin simasında bütün şəhidlərimizi, bütün şəhid ailələrimizi, hamısını milli mənəvi... Bəli, bəli, hamısını ziyarət edəməz. Mən ona görə deyirəm ki, tək məni yox. Mən bugünkü gündə bizim evə gələndə deyirəm ki, yox. Birinci ucqarda olanı gedib ziyarət eləmək lazımdır. Mən görürsünüz, mövqeli yerdəyəm, heç çatan məni ziyarət eləyir. Yox, məni ziyarət eləmək lazım deyil. Ucqarda olan o gözü yaşdan alır. Gözünün yaşı birinin yerinə iki olur. Nəinki, qapısını heç bir açanı yoxdur. Yəni, bizi sağ olun. Mən yaxındayım deyimi, yoxsa nətə deyimi. Hər an soruşulur. Amma elə ucqardarda şəhid balalarımızın ailələri var ki, onları heç ziyarət eləyən yoxdur. Mən özüm şəhid atası olaraq imkanım dairəsində gəzirəm şəhid ailələrini. Soruşan deyir ki, sən şəhid ailəsi, səni gəlib ziyarət eləsin, borçları da deyirəm, yox. Görürəm, yoxdur. Mən özüm gedib o atan, öz dərdimə şərik olan insanları ziyarət edirəm. O tək qalmasın deyil. Yəni, hamısı bizim, babu, 3000, 10000, nə bilim, milyon, neçə illər olan şəhidlərimiz, hamısı bizimdir. Bəli. Birinci Qarabağ müharibəsində olan ailələr, mən o ailələrə gedirəm, ziyarət edirəm. Analar var, qocalıb, gözünün yaşı ilə qocalıb. Onu ziyarət eləmək lazımdır. O, ondan nə sevinir, nə balasını qaytarıb bir şey eləmir, nə də balası deyən sözü deyə bilmirəm. Sadəcə, balasını soruşan adam olanda sevinir. Şəxsən mən də eləyirəm. Balanı soruşan adam olanda sevinir. Yəni, çox sağ olun, var olun. Sizlər, yəni, əziyyət çəkirsiniz. Biz də sizi qiymətləndirməliyik. Allah razı olsun. Bütün, yəni, dediyim odur ki, imkan dairəsində bütün balalarım, bütün şəhidlərimizin az-az da olsa çəkək adını, yəni, başda çəkək, hamısına çataq ziyarət eləyək. Hamısını dəvət eləyək bu qrupa. Yəni ki, bir-iki dənə nəfə deyim, bu adı çəkilən birinci növbədə tanınmış deyim, tanınmaq, hamısı tanınmalıdır. Hamısı, o torpağı almaqda hamısının əziyyəti olur. Hamısının eyni əziyyəti olur. Biri çox döyüşüb, biri az döyüşüb olmuyor. Hamısının hansısa mövqeydə əziyyəti olur. Yəni o şəhid olan balanın biri olmasaydı, bəlkə hansısa bir yer alına bilməzdi. O da şəhid olub ki, orada alınır. Allah onların hamısının ruhunu şad eləsin. Bütün şəhidlərimizin əziyyəti var bu torpağı, bu xalqı qoyur. Ona görə də hamısını, nə bilim mən, dəvət eləmək lazımdır. Hamısını, bütün ataları, bütün anaları ziyarət eləmək lazımdır. O sevinci yaşasınlar. Düzdür, sevinəcək bir hal yoxdur. Amma balasını soruşan olanda
hamı o dəqiqə tanır. Düzdür. Çox sağ olun, var olun, Allah qorusun. Biraz bir şey yüksəkdən danışdım. Üzürlü hesab edeyim. Yox, xoşdur, yaxşı. Qadan alırım. Ürəyinizdən keçən olan sözlər, böyük sözdür. Mənim sinifimdə mən Göyçaydanam müəlliməyəm. Sinifim şəhid adı verir. Hələ zor şey deyildim, xoş gördüm. Allah canını salıb. Bak Göyçay cəmatı da, hər yerdə olun, çox yaxşı cəmatı var. Oranın şəhid ailələrdə, oranın icra başçısı da, belə böyük hörmətim var. Düzdür, yaxından tanışdığım yoxdursa da, amma şəhid ailələrindən tanıdıqlarım var, əksəriyyətini. Orada mən tək-tək hamını salamlayıram, elə icra başçısı başda olmaqla hamısını. Çox yaxşı, yəni orada o şəhid ailələrindən münasibət var. Bizdə qayğı cəmiyyəti. Bəli, bəli. Eldəniz müəllimdir. Mən uşaqlarla biz şəhid ailələrinə ziyarət həftə sonları altı bazarına gedirik. Sinifimdə bir şagirdim var, indi bilmirəm o burdadır, şeir deməli idi. Durur, bir də görürəm, valideyni yığır. Müəllimə, özü oxşayanı göndərirəm. Deyirəm, nə olub? Deyir ki, heç uşaq deyir ki, gəlir məni öpür, deyir mama. Mən bugün səni üzr istəyirəm. Belə doyasını öpməkdə, bağırma basmaqda o şəhidlərimizə borcluyam. Çünki bu günlərim onlar şəhid olmasaydı. Bax bu günlərim o Gəncədən betər olardıq. Biz Göyçayda, digər rayonlarımızda, şəhərlərimizdə. Ona görə mən getdim. Mən müəllimə ilə şəhid ailəsinə. Sağ olsun, var olsun. Mən ağzından öpərsiniz onu. Qucaqlayarsınız. Mənə imkanınız olanda Mingəçevirə yolu düşəndə qonağım olun, mən də sizə bir qulluqluyum. Heylə nəvələrə, heylə balalara, yəni hamıza. Kimin yolu düşsə dəvət edirəm. Ailə ilə, kollektiv halda gəlsinlər, həm mənim balamı üzr istəyirəm, bala deyirəm, üzr istəyirəm. Ziyarət eləsinlər, həm də mən də bacardığımdan sizə bir xidmət, qulluq eləyim. Allah can sağlığı versin. Hə, gözləyirəm hamıza. Siz müəllimə başda olmaqla. Bir də mən də Qəbələ müəlliməliyəm. Mənim də sinifim bir şəhid adını daşıyır. Şəhid Talih Şirinovun adını daşıyır. Qəbələdə, Çuxur Qəbələ kəndində olan. Sizə bir şey danışım. Yəni, mənim uşaqlarım öyünmək kimi olmasın. Sinifə girəndə, inanın, elə öyrətmişəm, birinci şəhidə salam verirlər. Onun şəklinə, onun stendinə. Uşaqlardan biri bilməyəndə, o birisi deyir ki, bizim şəhidimizin ruhu incidi, sən bugün dərsi bilmirsən. Çıxanda da hətta demək olar ki, onunla sağollaşıb çıxırlar ki, biz sabah bu sinifə yenə qayıtsaq. İnanın Allaha, bir gün dərsə gəlməyəndə uşaq səs atır ki, müəllim, mənim salamımı bir gün ona çatdırırsınızmı, mən bir gün dərsə gəlməyəcəm. Mən özüm də müəllim işləyirəm. Yəni, iqtidai sinif müəlliməsiyəm. Mənim sinifim də bir şəhid adını daşıyır. Çox yani sağ olun müəllim, Allah var eləsin bu dərəcə. Borcumuzdur bu bizi. O uşaqların biri demək sizi sevindirir. Allah həmişə sevindirsin sizləri. Hətta adımız iki dəfə qəzetdə belə çıxdı. Şəhid Talih Şirinov adına 3B sinifi. Qəzetdə belə adımız dərc olundu. Biz şəhidin anını günlədik. Qəzetdə belə dərc olundu adımız. Kimiz yağlı insanlar bu uşaqları tərbiyə edir, ona görədir. Yəni, eləməyəndə eləmirlər, amma mən görürəm ki, sizin kimi müəllimələr elə çoxdur. Bizdə də, məsələn, Mingəçevirdə bir nömrəli məktəb var. Öncədür, bütün məktəblər yaxşıdır, çox sağ olun. Hamısını Allah sevindirsin. Bir nömrəli məktəb var, İlaha müəlliməmiz var orada. Bu 53 dənə Mingəçevirin şəhidi var. Allah hamısının şəhidlərin ruhunu şad eləsin. O şəhidlərin illərində, az günlərində deyim, anaların, ataların ziyarətində deyim, o məktəbin, o müəllimənin başçılığı ilə uyanan müəllimənin çox belə fəal iştirakçılıyırlar. Mən də siz deyən sözə qüvvət verirəm ki, bax siz də görürsünüz, elədir, düzdür. Qəbələyə gəlib görməsəm də, Göyçəyə gəlib görməsəm də. Amma siz deyəni fikrimdə, beynimdə canlandırıram ki, bəy, həqiqətən də var sizin kimi insanlar. Allah həmişə var eləsin. Sizi də oğlunuzu, qızınızu, nəvələrinizu, nəmə belə, hamısını həmişə sevincdə olsun. Sağ olun, Nata, Allah razı olsun. Çox sağ olun. Bir dənə deyim, laləlik vaxtı idi. Uşaqlara dedim, gəlin siz aparım laləliyə. 3-4 dənə uşaq. Biraz da indi gələcəyimiz olan gənclər kimi deyirəm mən onlara. İndi keçmişik, 4 uşaqdır. Deyirəm ki, hərə öz anasına lalə yıxsın. Gedəndə apararıq da. Ay, müəllimə, mənim anam deyir evdə. Mamam evdə. Mən mamama gedib çıxana kimi laləsi olacaq. Bizim bir dənə sinifimizin anası var, o da Nigar anadır, şəhidimizin anası. Elə anamıza yığacaq.
Yığdılar, topaladılar dəstə. Buradan gedirik anamızı ziyarət edirik. Müəllim Elşandır şəhidimizin adı, Nuruzadə Elşan. Elşan deyir, qaqa sağ olsaydı, ananı özü götürüb gətirərdi bura, ona lalə yığıb saçına taxardı. Biz indi bu laləni aparaq, anamıza özümüz əlimizlə verək ki, biz də Elşan qaqan dostlarıyıq. Dedim, ha, sağ olun. Aparıb verir. Uşağın günü qurmağı, uşağın qəlbindən keçənlər görürsünüz. Və bəzən biz ağsaqqallar heylə bir cümlə, heylə bir ifadə işlə bilmirik, sətinlik çəkirik. Amma uşağın gör nə qədər görüb götürməyi varsa, qəlbində sevinç varsa, bu ən çox uşaqlar iqruşqanı sevərdi, nəmin yerdə. Amma bugünkü gündə mən görmürəm hansısa bir uşaq iqruşqa sevsin. Bəli, hansısa bir şəhid adına mən üzr istəyirəm, söhbətə çox müdaxilə elədim. Bəlkə danışmaq istəyənlər var, amma bir şey də deyəcəm. Məsələn, bizdə, nətər, biz JEK deyirik da şəhərdə. JEK-in nəsə müəlliməsi var, həyətin uşaqlarını bir aydır, təhsildə yığırlar. Deyir, bir dənə deyəndə ki, məhəllənin şu hamısı oynamağa can atır, biri top oynayır, biri nəyini, deyir, gəlirəm, deyirəm ki, o şəhid evinə gedəcəm. Uşaqların, deyir, demək olar hamısı, deyir, təklifi, deyir, eşitməz, nə bilim mən, belə, yəni, tək-tək olar istəməyən. Amma, deyir, hamısı birdən elə gəlir ki, hurray, deyir, ki, şəhid evinə gedir ki, əlində topu da atır, gedir ki, evə parmaq belə yadına düşmür, ki, can atırlar. Yəni, bunu siz müəllimələr tədbiq edir. Siz müəllimələr əziyyət çəkirsiniz ki, bu uşaqlar o ruhda, o qəlbdə böyüsünlər. Onu da o indiki bu balacalarımız, bu gənc nəslimiz həqiqətən də sağ olsun götürürlər, qavrayırlar. Yəni o telefonu ki, bu müəyyən bir müddət oldu, bir keçid dövrü, telefonu o qədər insanlar çox istəyəsə oldu. Amma indi yox, telefondan müəyyən qədər uzaqlaşırlar, insanlar nəsə lazımı bir şeydən ötəri istifadə edəyəsə oldular. O qədər də həvəslənmirlər. Bu şəhidlərimizə o qədər yaxşı əhval ruhiyyələr var ki, siz böyüklər, siz müəllimələr tərbiyə edirsiniz ki, insan belə qıraqdan baxır, deyir ki, yox, haradasa kimsə səhv düşünürsə, yox, səhv deyil, gözləyək axırını. Axırı da bax, bugünkü gündə görürsünüz, yenə də axtarırsınız, yenə də eləyirsiniz, var olun, Allah qorusun, nə bilim mən. Çox sağ olun müəllimə. Hamıya təşəkkür eləyirəm, bəli, tək-tək qulaq asan. Min Yeşəvirdən qoşulan var sizin qrupda? Burada. Sizlərin xeyir duasını almaq nə xoş bizə. Sizin kimi insanların xeyir duasını almaq, nə bilim, çox xoş oldu. Çox sağ olun, hörmətli olun həmişə. Hamı olsun. Bir de bizdə bir könüllü var ki, şeir demək istəyirdi. Səbinə xanım buradadırsa, şeiri səsləndirsin. Buyurun. 8 dəqiqə təxmini vaxtımız qalıb. Əgər yenə vaxt bitərsə, yenidən həmin linkdən qoşula bilərik. Bir şeir deyənimiz olacaq. Bir də şəhid haqqında kiçik bir video kimi çarx var. Onu da yəni baxarıq. Mən sizin vaxtınızı belə çox aldım. Nəvimizin də çox. Ola bilər sözü demək. Yox, yox. Hər şeyin bir məqamı yox, hər kəsə yolumuz yolun düşsən inşallah mən minqə çevirəm. Ümumiyyətlə bütün şəhid ailələrinə mən gözləyəcəm. Hamımızı məsələn burada qoşulan, bəlkə heç qoşulmayıb tanımaq istəyən, görmək istəyən gəlin qonağım olun. Mən amma nömrəm məsələn deyim mən nömrəmi götürün. Ola bilər evdə olmuram. Mən regionlara da gedirəm. Yəni evdə oturmuram. Mən birdən 8 ay falan üzr istəyirəm. Təbrizin daşının yanında qaldım, heç yana getmədim. Dedim, yox. Amma sonra gördüm ki, yox, belə də olmur. Yəni, mən səsim çıxan, sözümü deyən insan olmuşam Təbrizin sağlığında. Dedim ki, yox, mən yaşatmasam, mən danışmasam, Təbriz elə yenə də daş olaraq belə qalır. Qoy, daş olaraq qalmasın. Heç olmaq, sözdə canlı qalsın Təbrizin. Ona görə qalxdım ayağa. Yəni, şəhid evlərinizdə çox gedirəm. Araşdırıram özüm. Bizim bir müəllimə var, Türkan müəllimə Mingəçevir şəhərində. O mənə çox dəstək olur, çox kömək olur. Yəni araşdırmağa, harasa getməyə. Allah hamımızı var eləsin. O insan da şəhid sevər, şəhidlərimizi, Azərbaycanı sevən bir insandır özü. Yəni bəlkə tanıyanlarınız var. Yəni çox köməkli eləyir şəhid ailələrinə. Yəni bütün regionlara getməyə, eləməyə. Allah razı olsun. Sizlerden. Nice.
Ha, buyurun, deşin şeyi demək istəyənimiz. Üzürlə hesab edin. Zərəli oldu. Ana da yanınızdadır. Bəli, bəli. Ha, onu da salamlayırıq. Mümkünsə o da görüşürlərdir. Çox sağ olun. Allah razı olsun. Yox, bir dənə salamlar sonra. Salam, axşamınız xeyir. Hə, axşamınız xeyir ana. Allah rəhmət eləsin. Allah sizə can sağlığı, çox sağ olun. Allah sizdən razı olsun ki, belə Təbrizi yada salırsınız. Yəni bütün şəhidlərinizi. Allah hamısını ruhunu şad eləsin. Çox sağ olun. Elə şey deyərimiz kimsə desin, elə qulağa sax burada. Başda Təbriz Cümazadə, şəhid Təbriz Cümazadənin valideynləri İmdırım bəy və Əliyə xanımı və digər qoşulanları salamlayıram. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə isə can sağlığı versin. Bu şeirimi ən başda Ülviyyə xanım siz olmaqla bütün şəhid analarına həsr edirəm. Çox sağ olun. Vətənin dar günü önə atılan, intiqam hissi ilə oda qatılan, qan töküb can verib yanıb çatılan. Yox, belə olmaz. Qurban olaram sə. Gözü yaşına qurban olum. Yox. Mən bayaq dedim axı ki, çox ağladıq biz. Yox, siz ağlayanda biz yenə ağlamağa başlayırıq. Ağlama qızım. Ağlama, yox. Can ana, Təbriz haqqında nə deyə bilərsiniz bir ana kimi? Düzdür, dəqiqəmiz azdır mı? Uşaqlığından mı, arzusundan mı, məktəbindən mi? Çox üzr istəyirəm. Mən biraz belə şeylərdə həssasam. Çünki özümdə də var şəhid olanlar. Bu məndən asılı olan bir şey deyil. Vətənin dar günü önə atılan, intiqam hissi ilə oda qatılan, qan töküb can verib yanıb çatılan, ölümün üzünə gülən anası, məğrur ol, ağlama, şəhid anası. Sən Təbriz mübariz anasısan, bil, dözümlə vətənə yanasısan, bil, dərdini düşməndən danasısan, bil, qürru göylərə dəyən anası, məğrur ol, ağlama, şəhid anası. Bu döyüş yoludur, yanıb vay demə, oğluna, qızına qayıt hay demə, nə üçün gedirsən balam, tay demə, bayadan libası, geyən anası, hər ol, ağlama şəhid anası. Qaralmış göylərdən bulud çəkilir, ha şəhidə qanı tülür, minlərlə düşmənin beli bükülür, ey vətən torpağın sevən, hər evin başına bayraq taxılmaz. Hər ada şəhidlik adı asılmaz. Hər kəsə bu qədər uca baxılmaz. Sən düşmən qəddini əyən anası. Məğrur ol. Ağlama. Şəhid anası. Diqqətinizə görə. Sağ ol qızım. Allah canım sağ ol. Amin ya. Allah, çox sağ ol. Siz gəncləri qorusun. Amin ya. Amin. Vaxt bitir. Çıxıb bir daha daxil olardıq. Bitti ananı bekliyorum. Ha, ne cür deyirsiniz, seyir eləyək, baş üstə. Yenə yarım çıxılacaq. Siz ne deyirsiniz, baş üstə.